Əməkdar artist Könül Kərimovaya efirdə sürpriz edilib. Rəngarəng səhər proqramına qonaq olan sənətçini təbrik etməyə nəvəsi gəlib. Qızıl Əmanın övladı Dənizi görən Kərimova kövrəlib. Dənizlə nəfəs alıram deyə müğənni bildirib. Qeyd edək ki, Könül Kərimovanın Rəşad adlı bir oğlu da var. 8 mart Beynəlxalq Qadınlar günündə təbrik gözləmirəm, amma təbriklər alıram və bu məni sevindirir. Deyim ki, kimdənsə təbrik gözləyirəm, belə bir şey yoxdur. Ola bilər ki, bu kimi məqamlar uşaqlıqda olub. Bu sözləri əməkdar artist Sevda Ələkbərzadə Dikdaban verilişində deyib. Müğənni bayram günü aldığı təbriklərdən danışıb. Düşünürəm ki, 8 mart qadınların bayramıdır. Bugün isə qadınlar qadınları təbrik etməməlidir. Kişilər qadınları təbrik etməlidir. Amma son zamanlar görürəm ki, nədənsə qadınlar qadınları təbrik edir. Təbriki kişilər etməlidir. Bütün bayramları sevirəm. Kaş bayramlar çox olsun. 8 martda uşaqlar öz analarını təbrik edir. Bu bayramda əsasən rəfiqələr bir-birini zəng edib təbrik edir. Deyirsən ki, ay bacı, sən axı məni niyə təbrik edirsən?